Azərbaycan Respublikasında media sahəsinin islahatların dərinləşdirilməsi haqqında fərmanda yeniliklər var və bu yenilik tənzimləmələr üçün də vacib amildir. Görürük ki, o fərmanın elə birinci abzasında yazılır ki, audio, vizual, çap, onlayn media və informasiya agentlikləri. Kivə dəstək bundan əvvəl ancaq çap mediasına baxırdı və yerdə qalana qalmışdı qıraqda, belə deyək. Bu baxımdan yəni məlumdur və bu ümumiyyətlə hamımız neçə vaxtı deyirik ki, dəyişiklik lazımdır, çatışmazlıqlar var, bunları aradan qaldırmalıyıq. Bu onlayn sahənin, vətəndaş jurnalistikası dediyimizin, blogerlərin və digərlərinin fəaliyyətini sadəcə olaraq tənzimləmək nöqteyi nəzərindən və lazım gələndə hansı bir yardım yönəltmə üçün bunlar yaradılır. Amma burada bir məsələ var ki, peşəkarlar elə çalışmalıdırlar ki, onlayn media sahəsinin həvəskar xəbər ötürücülərinə ehtiyac olmasın və ya rəqabət nəticəsində həvəskar peşəkara çevrilmək üçün çalışsın, puxtələşsin. Vətəndaş jurnalistikası nə yaxşıdır? Dalım, mən çatdırmıram, amma vətəndaş nəsə görür, tez çəkir telefona. Bu amma hamısı şeydir, bilirsiniz, bu peşəkarlıqdan uzaq bir şeydir. Mən ondan istifadə edə bilərəm ki, vətəndaş çəkir, göndərir hansısa bir professional media strukturuna, deyir, şu alaba belə bir şey oldu, mən bunu çəkdim. Yerdə qalan artıq peşəkarın işidir. Peşəkar jurnalist blogger eləyirsə, o tamam başqa şeydir. Yəni, o bilir peşədə olan şeydir. Bir də var, indi yoldan ötən nəsə həvəslənib əlinə bir aparat götürüb, ya telefon götürüb, qaçır ora-bura və ağzına gələni yazır yəni. Bu tənzimlənməlidir. Qarşısını almaq üçün bu informasiyanı biz verməliyik peşəkarcasına ki, cəmaatın ona ehtiyacı qalmasın. Xatırladaq ki, Prezident İlham Əliyev Azərbaycan Respublikasında media sahəsinin islahatlarının dərinləşdirilməsi haqqında fərman imzalayıb. Fərman əsasında Azərbaycan Respublikasının Medianın İnkişafı Agentliyi publik hüquqi şəxs yaradılıb. Azərbaycan Respublikasının Medianın İnkişafı Agentliyinin nizamnaməsi təsdiq edilib.